Sarımsağın qabığı nəyə faydalıdır? Sarımsaqdan xalq təbabətində istifadə etdikdə onun qabığını təmizləyirlər. Halbuki onun qabığı da soğan qabığı kimi çox faydalıdır. Medisina sarımsağın özündən də güclü qabığının hansı problemlərdə təsir etdiyini təqdim edir. Bədəndən ağır metallar, toksin və duzları çıxarır. Qabıqda olan petkin maddəsi qanda xolesterini salır, ürək-damar sistemini möhkəmləndirir. Diabet xəstələri, mədə-bağırsaq sisteminin pozulmaları, dərinin cavanlaşması, immunitetin zəifliyi zamanı, göbələk infeksiyaları, müxtəlif toxuma və oynaqlarda iltihab, saç dökülməsi, halsızlıq və zəiflik, artıq çəki, qrip, burun tutulması və zökəm, baş ağrıları və damar tutulmaları, ateroskleroz, infarkt, insult, tromba qarşı. Sidik kisəsi böyrək və bağırsaq iltihabına qarşı çox faydalıdır. Bir stəkan narın edilmiş və ya çox xırda doğranmış sarımsaq qabıqlarının üzərinə 1 litr qaynar su alıb, 40 dəqiqə qapağı bağlı dəmə qoyursunuz. Bu dəmləmədən 2 xörək qaşığı hər gün günorta qəbul edirsiniz. Bir kurs 10 gündür. Daha sonra fasilə verməlisiniz. Miqdarı artırmaq olmaz. Eləcə də dəmləmədən üzə maskalar etmək, dəriyə çəkmək, dırnaqlara sürtmək, saçların dibinə sürtmək olar. Yalnız təbii, torpaqda yetişən və yerli sarımsağın qabığını istifadə etmək lazımdır. Marketlərdə satılan Çin və ya digər ölkə istehsalı olan qabığı çox ağ, hamar sarımsaqlar yaramır. Onların qabığında zərərli maddə çoxdur.